Üzürü sayın. Bir Mən dəqiqə, indi mən özüm Bir dənə maksimuma sual verəcəm. verin. Sadəcə həssas, özünü yaxşı hiss eləmir, onu üzürü sayın. Rəqsanə xanım, bir təəssüratlarınızı almaq istəyirdik. Heç kimi tanışmıyoruz. Bizə son məlumatlardan bir şey işləyə bilərsiniz. Aysun xanım, sizdən təəssüratlarınızı ala bilərik. Mən belə deyim, bütün nə suallarınız varsa, bütün açıqlamaları dəyərli dostum və vəkilimiz Hikmət Əliyev ətraflı və rəsul açıqlamalar verəcək. Təşəkkür edirəm. Çox sağ olun. Sağ olun, gözünüz aydın. Sağ olun. Bugün tərəfimizdən Rəqsanə xanım barəsində seçilmiş həbs qəti imkan tədbirinin ev tutaqlıq qəti imkan tədbiri əvəz edilməsi barədə məsələ təmin olundu. Hesab edir ki, məhkəmənin bu qərarı ədalətlidir ki, Rəqsanə xanım ev tutaqlığına hüquqi baxımdan ev tutaqlıq qəti imkan tədbiri barəsində seçilməsi üçün əsaslar kifayət qədər çox idi. Əlavə olaraq bildirmək istəyirəm ki, burada əsasən məhkəmə onun səhhətində olan narazılıqları nəzərə aldı və eyni zamanda zərərin xeyli qisminin ödənilməsi halı mütləq qayda nəzərə alındı və yekunda belə bir qərar qəbul edildi.